Nizami Gəncəvi 1141-ci ildə Azərbaycanın qədim şəhəri Gəncədə anadan olmuş və bütün ömrü boyu orada yaşamışdır. Nizami Gəncəvi təhsilini Gəncə mədrəsəsində almışdır. Daha sonra orta əsr elmlərini mükəmməl öyrənmişdir. Saray şairi olmaqdan qətiyyətlə imtina etmişdir. Hala zəhmətlə dolanmışdır. Təqribən 1169-1170-ci illərdə Dərbənd hökmdarı Seyfəddin Müzəffərin tikəniz kimi göndərdiyi Afakla evlənmişdir. 1170-ci il, 74-cü ildə oğlu Məhəmməd anadan olmuşdur. Nizami Gəncəvi lirikası, yüksək sənətkarlığı ilə diqqət çəkmişdir. Nizami Gəncəvi dünya ədəbiyyatına məsnəvi formasında yazdığı 5 poemadan ibarət xəmsə müəllifi kimi daxil olmuşdur. 1177-ci ildə bitirdiyi Sirlər Xəzinəsi adlı ilk poeması şairə böyük şöhrət gətirmişdir. 3-cü Toğrulun sifarişi ilə qələmə aldığı Xosrov Rəşidin poeması 1180-ci ildə bitirmiş və Məhəmməd Cahan Pəhləvana göndərmişdir. Nizami Gəncəvi həm də vətənpərvər idi. O təsvir etdiyi bütün hadisələri Azərbaycanla əlaqələndirirdi və vətənin keçmiş günlərini tərənnüm etməyə çalışırmışdır. Ölməz sənətkarı 1981-ci ildə Ulu Öndərin təşəbbüsü ilə və iştirakı ilə keçirilən 840 illik yubiley mərasimləri ölkənin mədəni həyatını əlamətdar hadisəsinə çevrilmişdir. 2011-ci ildə Nizami Gəncəvinin 870 illiyi dövlət səviyyəsində silsilə tədbirlərlə geniş qeyd edilmişdir. 2021-ci ildə dahi şair və mütəfəkkir Nizami Gəncəvinin anadan olmasının 880 illiyi ilə əlaqədar 2021-ci il Azərbaycanda Nizami Gəncəvi ilə elan edilmişdir. Şairin 850 illik yubileyi şərəfinə 1991-ci il UNESCO tərəfindən Nizami Gəncəvi ilə elan edilmişdir.